Fərrux kəndi istiqamətində Azərbaycan əməliyyat keçirir. Rusiya tələb eləyir, Azərbaycan ordusu geri çıxır. Bilirsiniz, geri çıxıbdır. Niyə yalan danışırsınız millətə? Yalnız Fərrux ətrafındakı yüksəkliklərdə qalıb Azərbaycan ordusu. Fərrux kəndinin özündə isə ruslar gətirib bayraq sancıblar. Bütün faciələrin kökü noyabrın 10-da Sülhməramlı adı altındakı rus işğalçı ekspedisiya korpusunun qanunsuz şəkildə Azərbaycan ərazisinə göndərilməsi ilə qoyuldu. Bu fikirləri Kanal 13-ün efirində yayımlanan Rüfət Muradlı ilə açıq söz verilişində canlı bağlantı vasitəsilə qonaq olan təhlükəsizlik məsələləri üzrə ekspert Ərəsun Orucu səsləndirib. Soydaşımızın sözlərinə görə Azərbaycan ordusu Rusiyanın tələbi ilə Fərrux kəndindən geri çıxıb, ruslar Fərrux kəndinə bayraq sancıblar. O həmçinin əlavə edir ki, Azərbaycanın Rusiya qarşısında zooloji qorxusu var. Stat, bu qorxudumu, bəlkə əməkdaşlıq, onu deyə bilmərəm. Bəlkə də düşünürlər ki, Rusiya Ukraynadan qalib çıxar, sonra üstümüzə gələr. Statın sonu. Amma bütün faciələrin kökü harda qoyuldu? Noyabrın 10-da. Bax, həmin o Sülhməramlı altındakı Rus işğalçı ekspedisiya korpusunu, onun adı belədir. Göndərdilər Azərbaycan ərazisinə. Onu qəbul elədilər. Qanunsuz şəkildə. Bu günə dəndə orada qanunsuzdur. Biz zaman zaman nə görürük? Onlar əlavə postlar yaradır. Əlavə əraziləri nəzarətə götürürlər. Öz, deməli, məsuliyyət ərazisi kimi, cavabdehlik ərazisi kimi. Erməniləri silahlandırırlar. Orada ləğv olunmuş və həmin o üç tərəfli bəyanat əsasında artıq əhəmiyyətini itirmiş, artıq ləğv olunmalı olan erməni silahlı qüvvələrini təlim keçirirlər, onları silahlandırırlar. Xeyr ola. Və Azərbaycan tərəf buna faktiki olaraq susur. Fərrux kəndi istiqamətində Azərbaycan əməliyyat keçirir. Rusiya tələb eləyir, Azərbaycan ordusu geri çıxır. Bilirsiniz, geri çıxıbdır. Niyə yalan danışırsınız millətə? Yalnız Fərrux ətrafındakı yüksəkliklərdə qalıb Azərbaycan ordusu. Fərrux kəndinin özündə isə ruslar gətirib bayraq sancıblar. Qalib bir kanalı. Açın, baxın. Çəkib qoyub ora. Amma bizə yalan danışırlar. Rusiya qarşısında, çünki zooloji bir qorxu var. Mən bilmirəm, bu qorxudur mu? Bəlkə də əməkdaşlıqdır, mən onu da deyə bilmərəm. Bəlkə fikirləşirlər ki, Rusiya Ukraynadan qalib çıxar, sonra üstümüzə gələr. Bəyəm 20-ci ildə, həmin 44 günlük müharibədə Türkiyə, Rusiya üstümüzə gələ bildi mi? Gələ bilmədi. Niyə gələ bilmədi? Ona görə ki, Türkiyə var idi.